məşqlərində iştirak etsin. Gəncə klubunun voleybol akademiyasına yeni məşqçi təyin olunub. Akademiya Belaruslu mütəxəssis Nadejda Rudakovskaya elanlaşıb. Bu münasibətlə yaxın vaxtlarda istifadəyə verilmiş Gəncə İdman Sarayında təşkil olunan tədbirdə əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Çıxış edən Gəncə klubunun prezidenti Elvar Osmanov ölkəmizdə idmana göstərilən dövlət qayğısından, regionlarda Azərbaycan Voleybol Federasiyasının həyata keçirdiyi uğurlu layihələrdən və rəhbərlik etdiyi komandanın yeni mövsümə hazırlığı barədə məlumat verib. Daha sonra Elvar Osmanov akademiyanın hədəfləri, regionda idmanın voleybol növünün kütləviləşməsi və peşəkar voleybolçuların hazırlanması istiqamətində planları barədə təqdimatla çıxış edib. Elvar Osmanov ilə Belaruslu mütəxəssis arasında müqavilə imzalanıb. Ardınca məşqçi Gəncədə olmasından çox məmnunluq duyduğunu bildirib. Qeyd edib ki, yüksək qonaqpərvərlik və mükəmməl idman infrastrukturunun olması uğurlarımız üçün başlanğıc olacaq. Gəncə klubunun prezidenti Nadejda Rudakovskaya komandanın formasını təqdim edib. Sonda Belaruslu mütəxəssis akademiyanın yetirmələrinin suallarını cavablandırıb və onların məşqini izləyib.